abunə ol. Bakı Apellyasiya Məhkəməsində qətl törətməkdə təqsirləndirilən Xosrov Məmmədovun apellyasiya şikayətinin verilmə müddətinin bərpası ilə bağlı şikayətinə baxılıb. Oxuaz xəbər verir ki, hakim Qədim Babayevin sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən apellyasiya şikayətindən imtina edilib. Apellyasiya baxışına xitam verilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Məmmədov 17 il müddətinə azadlıqdan məhrum edilib. Hadisə ötən il Suraxanı rayonu Qaraçuxur qəsəbəsində baş verib. 35 yaşlı Məmmədov keçmiş həyat yoldaşı 33 yaşlı Əfsanə Məmmədova ilə küçədə mübahisə edib. Mübahisə zamanı o, Məmmədovanı bıçaqlayıb. Qadın hadisə yerindəcə ölüb. Məmmədov ilkin ifadəsində cinayəti qısqanclıq zəminində törətdiyini deyib.